Ağstafa Su Meliorasiya Sistemlərinin İstismarı İdarəsi rayonun 24.842 hektar suvarılan əkin sahəsinin suvarma suyu ilə təminatına xidmət edir. Bunun üçün 5 ədəd suvarma mənbələrindən suvarma suyu götürülür. Bunlar Ağstafa çayı, Candar gölü, Həsənsu çayı, yerli əhəmiyyətli qaynama suları və subarteziyan quyularıdır. Bundan Ağstafa çayı altında 14.733 hektar, Candar kanalı altında 7.527 hektar, Həsənsu çayı altında 1507 hektar, Qarasu və qaynamalar vasitəsilə 235 və subarteziyan quyuları vasitəsilə 828 hektar suvarılan əkin sahəsi var. İdarənin balansında 2500 hektar ərazidə suvarmanı yaxşılaşdırmaq məqsədi ilə 4 ədəd nasos stansiyası var. Ağstafa rayonu ərazisində 4200 hektardan çox ərazinin suvarma suyu ilə təminatı bilavasitə subarteziyan quyuları vasitəsilə həyata keçirilir. İdarənin balansında 272 ədəd subarteziyan quyusu mövcuddur. Həmin subarteziyan quyularından hər il bir neçəsi əsası təmirə salınaraq təmir bərpa edilir və bu da suvarmanın yaxşılaşmasına xidmət edir. Ötən il 2025-ci ildə 4 ədəd subarteziyan quyusu əsaslı təmir planına daxil edilmişdir və hamısı qazılaraq istifadəyə verilmişdir. Gördüyümüz bu subarteziyan quyusu Xılxına kəndi ərazisində qazılmış 272 reper nömrəli subarteziyan quyusudur. Ağstafa rayonunda hər il yeni qazılan, bərpa və təmir olunan subarteziyan quyularının suyundan istifadə sakinlərə imkan yaradır ki, əkin sahələrindən bol məhsul əldə edə bilsinlər. Həm də bu quyuların suyundan içməli su kimi də istifadə etmək mümkündür. Bizim bu quyu Sovetin vaxtında 70-ci illərdə, indi mən o vaxtı görməmişəm, eşitdiyim o vaxt qazılmışdı. Suyu çox zəif idi. İdarəyə bildirdik. İdarə də sağ olsun devlətimiz tərəfindən həll elədilər, gəldilər, indi təzə quyu qazıblar, onluq artizan. Ondan dəfələrcə çox su vurur. Bu suyu həm içməli su kimi istifadə eləyirik, həm də çöl torpaqlarımızı, sahələrimizi istifadə eləyirik. İdarənin balansında 825 kilometr uzunluğunda suvarma kanalları var. Bunun 37 kilometri Candar kanalı magistral kanalıdır. Su itkisinin qarşısını almaq məqsədi ilə torpaq kanalların beton üzlüklə əvəz olunması işləri hər il davam etdirilir. Rayonun Poylu, Dağkəsəmən və Xətai kəndlərinin 1300 hektara yaxın əkin sahəsini suvarma suyu ilə təmin edən 14,4 kilometr uzunluğunda Poylu arxının beton üzlüyə alınması üçün betonlama işləri davam etdirilir. Hazırda rayon üzrə 207 kilometr uzunluğunda beton kanallarımız mövcuddur ki, bunun da hər illəri mütəmadi olaraq üzərinə əlavə olaraq 3, 4, bəzən də 5 kilometr kimi kanallarda betonlama işləri aparılır. 2025-ci ildə 4 kilometr uzunluğunda torpaq məzar kanallarda betonlama işləri aparılmışdır. Qeyd edək ki, Ağstafa Su Meliorasiya Sistemlərinin İstismarı İdarəsi tərəfindən 2026-cı ilin suvarma mövsümünü daha mütəşəkkil keçirmək üçün hazırda arx və kanallarda lildən və kol-kosdan təmizləmə işləri aparılır. İlin əvvəlindən 62 kilometr uzunluğunda kanal və arxlarda lildən təmizləmə işləri aparılaraq 54 min kub metr lil çıxarılıb.